Bəli, 5 gündən sonra Xocalı soyqırımının qurbanları anılacaq. Bununla bağlı artıq Xocalı parkında hazırlıq işlərinə başlanıb. Düzdür, Ana Haraya abidəsi mütəmadi ziyarətçilərə açıq olduğundan hər zaman diqqətdədir. Bununla belə yenidən abadlıq və təmizlik işləri görülüb, ətrafa mövsimi gül və dekorativ bitki kolları əkilib. Hər il biz bu güllərin əkilməsində, güllərin deməli çiçəklərin əkilməsində müxtəlif dizaynlar, fərqli dizaynlar verdi. Bu dəfə də deməli fərqli dizaynla həmin gül kolları, çiçəkləri də əkilir. Eləcə də Xocalı prospekti boyu binaların fasadlarına deməli Xoca soyqırımının əks etdirən bannerlər, əks etdirən şüarlar vurulur.